Qardaşlarım salam. Ana qardaş, sən də salamlayıram. Baştan nə qədər ləyaqətli, qeyrətli, özünü tanıyan oğlan hamını salamlayıram. Bu bütün çıçırlara qarşı olan bir təhrifatdır. Bu insanlara çörək verən çıçırlara qarşı olan bir şərəfsizlikdir. Sizdən tək xahişim səbrirli olun. Əlinə hər hansı bir povud verməyin. Allah qoysa, başda qardaşlarımız olmaq şərti ilə dövlətin ləyaqətli adamları ilə. Siz qardaşlarımla bir yerdə. Bu oyunu quranların başına çalmaq üçün sizdən tək xahişim səbir olmağınızı istəyirəm. Çəmşirəmədov 23 il. Günahsız Erməni şərəfsizi qara it tərəfindən, qara oğul tərəfində necə saxlanıldı? Bir kəlmə yanımda söyüş söydüyünə görə onu mən qırq qırğ elədim. Nə oldu? Çəmşirəmədov kimsə seçəcək. Mən də ona manqut manqut baxacam mı? Onu 40 min yerə bölərdim. Ona görə də ən azından məni tanıyan bilir ki, Şəmizlə oyun oynamaq olmaz. Hər kəs öz həddi, öz haqqını alacaq. Sizdən təş qarışdım. Əlinizi it qanına bulamayın. Əlinizi, qolunuzu murdarramayin. Bunların qarşı hə öltəsindən gələcək. Mənə dəstək verən, başda qardaşlarımız, böyük qardaşlarımız, kiçiyi, ortancını fərq etməz, hər birinizi təşə salamlayıram. Mənə verdiyiniz dəstək üçün xüsusilə sizə minnətdaram. Mən qazancımı İç növrdə darda olanlara bağlı qapıya. Mən Qobustan'da 20 il qaldım. Bir cındır sərdən çıxandan sonra söhbət böyük vəzifələrdən gedir. Rəhimindən gedir, surətindən gedir, digərərindən gedir, muzamilindən gedir. Onların heç biri geri dönmədi, amma 15 dəfə getmişəm mən Qobustan həbsxanasına, qıreve aparmışam, yardım aparmışam, maraqlana bilərsiniz. Budu mənim haqqım. Düz deyirsiniz, ayağa qalxmaq vaxtıdır. Kişiləri qorumağın vaxtıdır. Eğer bugün kişiler korunmursa, onda bizim yaşamağa hakkımız yoktu. Hansı vəziyyətdən danışırıq. Bugün özür istedim, de başta bir çakkal bir video yayınlayabilirsə, onu yayınlayan da, onu çeken de, onu hazırlayan da, iç növbədə qanun karşısında, sonra kişilerin, kardeşlerin karşısında cevap verecek. Şerefinden, namusundan cevap verecek. Çok sağ olun. Bir daha desteğinizde göre başta büyük kardeşler olmakla. Hamınızı salamlayıram. Hamı bilir ki, mənle orada, nə başqa yerdə. Mən nə dövlətinin adamı olmadım, nə başqa ailəmin adamı olmadım. Mən atam gedən yolundan getdim. Babamsa mən dağanın yolundan getdim. Ancaq məni yoluma döndərmək istəyənlər bilsinlər ki, mən nə dövlətimi, nə prezidentimi satmaram. Onun yolunda özüm də ölməyə hazıram, oğlanlarım da. Onun yolunda mən bilirəm ki, canımızı verərik, çünki o Qara Bağı kralsiyadır. Bu gün mən prezidenti sevdiyimə görə qabil kimi soyuşsuz köpeklər üstümə salırlar. Baxın sizdən xahiş eləyirəm qabil kimi köpəklərin dilini kəsmədikcə onlar bizim dövlətimizə, prezidentimizə dil uzatdıqca, bizim qardaşlarımıza dil uzatdıqca, onda bəli bizim haqqımız yoxdur. Sizdən xahiş eləyirəm səbirli olun. Hər şeyi